Bir bakışın oduna düştüm, ebedilik yandım. Bu eşki ateşi söndür, oduna dayandım. Bir bakışın oduna düştüm, ebedilik yandım. Bu eşki ateşi söndür, oduna dayandım. Ne vaktacan sözüm dilimde susacağım. Hesret ile nazlı yara bakacağım. Ne vaktacan sözüm dilimde susacağım. Hesret ile nazlı yara bakacağım. Kaşı kara, gözü kara, gel beyime vurma yara. Ben ki seni sevirem, gel beni çekme dara. Kaşı kara, gözü kara, gel beyime vurma yara. Ben ki seni sevirem, gel beni çekme dara. Kaşı kara, gözü kara, gel beyime vurma yara. Ben ki seni sevirem, gel beni... Yine bir ay var, yoksa yok. Güleriz demezdim ama ayı... Yani insanları güldürüp öz qeyradi hərəkətiyle, bu hansı hərəkətdir, birazdan xəbər verəcəm. Ha, onu mən söz vermək istəyirəm, Poncika. Poncik. Ha, elə Əlif, mən də Elmədinə müraciət etmək istəyirəm. Elmədinə, mən bir festivala hazırlaşıram. Aha, maraqlıdır. Eşitmişəm ki, sən yaxşı maşın sürürsən. Aa, mən bir dənə maşın sürürəm, bir dənə maşın sürürəm ki. Məsləhət Elmədinə almaq istəyirsən. Hə, də, hə. Risk eləyirsən, almaq istəyirsən. Ha, kulak gözünü, göz burnun, burun dodağın, dodağ dilin yerini değişebilir. Kulak as. Kulak asın. Hemen kağızı götür yazırsan. Yazıram, yazıram. Deməli, bu maşın ki var, maşını sürmeyi en esası səndə sürücülük vəsiqəsi olmalıdır. Ama sən o sürücülük vəsiqəsinə fikir vermə. Yani oldu olmadı sən sükan arxasında otur sür. Bu bir. Battın. İkincisi, bilirsən ki işıqforun 3 dənə işığı var. Diqqətlə yazar. Ha, yazıram, deməli, yazıram. Sarı işıq yananda, sarı işıq yananda həmən sənin yanında olmalıdır sarı meyvələr. Banan, heyva. Dəqiq deyirsən sən. Aa, sən mənə şübhə edirsən. Əminsən. Sən qulaq as. Yaxşı, heyvan, sarı alma. Həmən sarı işıq yananda dayanırsan, başlayırsan onları tez-tez yeməyə. Hamısını bir yerdə yeməyə. Hamısını bir yerdə. Sonra gəlir yaşıl ışıq. Yaşıl ışıq yananda həmən gözəl bir ifanı düyməyə toxundurursan barmağını, ifa səsləri çıxırsan ortalığa oynayırsan. Bu belə. Sən hələ də qulaq asırsan, yəni hələ də qulaq asırsan. Sonra qırmızı yananda həmən yanında mütləq olmalıdır qırmızı dırnaq boyası. Çıxardırsan başlayırsan dırnaqla boya çəkməyə. Sən həmənə verir. Və bunları öyrəndikdə sən həmən festivalın qalibi mütləq olacaqsan. Yox, mənə elə gəlir ki, sən nəsə düz məsləhət vermirsən. Mənim qatılacağım festivalda orada gözəl maşın sürmək qabiliyyəti lazımdır, cəsarət lazımdır. Bəs mən nədir? Bunlar mənə lazım olmayacaq. Mən ət maşından danışmıram. Sən gəl ən yaxşı festivalın görüntülərinə bax, ondan sonra mənə başa düşəsən ki, mən nə demək istəyirəm. Səhərdən belə danışıram. Yaxşı, baxaq görək nə olacaq. Baxaq. Sən belə sürə biləcəksən maşını? Çalışacaqsan. Yəni, birdən ikiyə belə sürməmirsən. Çox maraqlıdır əslində. Deyərdim ki, çox maraqlı görüntülərdir. İrəliyən dəqiqələrdə daha maraqlı məqamlar olacaq. Bax, Əlif. Vav, doğrudan da çox maraqlıdır. Yəni, artıq böyük maşınlardır. Təkərin gücünə bir fikir verin siz. Mən açıqı bu görüntüləri görəndə təəccübləndim. Mən dedim də sizə də uşaqlar, mən dedim ki, ancaq mənim sizə verdiyim bu nəsiyyətlərdən qaynaqlanın. Gör necə xarüqələr yaradır. Yəni, Elmətdim, bu... Vay... Ba-ba-ba-ba-ba. Həmən o sarı meyvələr yiyib, bax görürsən. Hə, meyvə yeməyə başlayıb artıq. Mütləq, mütləq, bax. İndi aşağı düşən kimi, o rəqs edir deyərdim. O rəqs edir, yox, rəqs edir, hə. Özü düşmür də, yəni, belə imkan edə bilmir özü düşməyə. Bak, düşdü. Çox maraqlıdır. Gördün, məsələlərinin yeri var idi. Gördün, Elmədin, cəsarət lazımdır. Ən azından cəsarət. Cəsarət bir ingilisdə, bir də səndə. Amma eşit eləmə. Vəfa.
Elif, az önce sen bildiğim anons ettin. Aydan. Aydan. Aha. İnternette yayılan bir görüntü, aynen görüntüsü bütün insanları güldürüp gülmeyene sebep olup. Yani fikirləşirsiniz ki görürsen ay neyi yiyip ki insanları güldürüp ve hem de çoklu bakış sayı toplayıp. Gelin beraber izleyip göreceksiniz ki söhbət neden gelir. Arazidən gedən bir xanım ayıya əl eləyərkən o da həmin hərəkəti təkrarlayır. Mən dedim ki, keçid ala, maalesef məlumat var. Xeyr ola, xəbər axtarsan? Yox, ölmədim, bir səni axtarıram. Mənzil almaq istəyirəm, aha, amma elə bir mənzil olsun ki, çox hündür olsun, bina. Belə çıxanda eyvana bütün şəhər ayağımın altında qalsın. Hmm. Elə bir mənzil axtarıram, amma tapa bilmirəm, nəsə. İştahan güclüdür, mən sənə deyim. Elə bir mənzil bizdə var. Harada da elə? Daha doğrusu Ciddi şəhərində var. Diqqət ekran başında çox maraqlı bir xəbəriniz var. Səudiyyə Ərəbistanı dünyanın ən hündür göydələnini tikmək qərarına gəlib. Krallıq qülləsi adlanan qüllənin hündürlüyü 1000 metr olacaq. Yeni qüllənin tikintisi Ciddi şəhərində reallaşacaq. Göydələnin dəyəri 4,6 milyard dollar civarında hesablanır. Qüllədə 80 min insanın yaşayışı nəzərdə tutulur. Layihənin Qırmızı Dənizin sahilində reallaşması nəzərdə tutulub. Hazırda dünyanın ən hündür göydələni Dubayda yerləşən Bürc Xəlifə qülləsi hesab olunur. Onun hündürlüyü 828 metr təşkil edir. Onu da qeyd edək ki, qüllədə 35 dükan və eyni zamanda da 20 ofis olacağı qeyd olunur. Bax belə, dünyanın ən hündür göydələni. O zaman yollanarsan Səudiyyə Ərəbistanına. Çox maraqlıdır. Onlar eşitmişdilər ki, Azərbaycanda tikilir dünyanın ən böyük göydələni. Səudiyyə Ərəbistanı buna imza atıb, ümid edirik ki, Azərbaycanda da olacaq və sabahları olacaq. Mütləq olacaq. 2020-ci ildə reallaşacaq bu, inşallah Allah olacaq. Və sabahları bilirik ki, 12 aprel tarixidir. Aha. Tamaşaçılarımız çox böyük intizarla gözləyir ki, sabah hansı səbəbkarın böyük bir ad günü təntənəsi olacaq. Bəli, xalq mahnılarımızı, bəstəkar mahnılarımızı sevə-sevə xalqımıza ərmağan edən hər kəsin Teymur əmi deyərək sevdiyi Teymur Mustafayevın nə az nə çox, düz 75 yaşı qeyd olunacaq. Mütləq biz 75 izləyin. Yaşı. Saat 8 tamamdan həmən düyməni. Space TV kanalına kökləyirsiniz. Hər kəs bura baxır. Çünki maraqlı olacaq. Əmi, Teymur əmi də buradan salamlayıram. Teymur əmi 75 yaş. Əmi canı qəti qorxusu yoxdur. Və maraqlı bir heyvan, nadir bir heyvan. Aha, yəni yarı keçi, yarı qoyun. İstərdim ki, bu nadir heyvanı tamaşaçılarımız da yaxından görsün. Xarici media istinadən verilir ki, İrlandiya Respublikasında qoyun və keçinin birləşməsindən əmələ gələn nadir hibrid heyvan doğulub. İngilis dilində sheep, goat və sözlərinin birləşməsindən, yəni sheep və goat sözlərinin birləşməsindən düzəldiblər olub gib adlı bu heyvan. Bu heyvan təxminən 2 həftə öncə doğulub. Keçinin doğulduğu fermanın sahibi Radi Murphy deyib ki, fermaya gözlənilməyən bu bir şok, bir hadisə idi. Artıq siz onu görürsünüz, başı keçi, bədəni isə qoyun. Şip. Gib. Adı Gib. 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 Pencerenin elleri ay beni bak beni bak açtı gözü gülleri ay beni bak beni bak oklanıyor. Bəs onda deyin de, deyirəm buyurun, deyirsiniz ki mahnı istəyirəm. Yoldaşı Meyxanın oğlum Mir İsmail'im. Hamzın adınızı təbrik edirəm olar, siz də təbrik edirik. Biz də təbrik edirik. Öz adımızdan təbrik edirik, kollektivimizin adından. Çox sağ olun zənginizə görə, minnətdarıq, təşəkkür edirik. Fatma, ümumiyyətlə səndə bir xəbərdən məlumatda. Bəli, Əlif, mən də bir elanı, anonsu vermək istəyirəm. Futbol azərkeşləri daha diqqətli olsun. Real Madrid və Barcelona oyunda nələrin baş verdiyini biz sizə istisli görüntüləri təqdim edəcəyik. Mənim üçün maraqlı. Bəli, az sonra. Elmətdin, yaxşısan özün. Sabahın xeyirli olsun, bəli. Bizim də öz növbəmizdə xəbərlərimiz var. Məşhur Hollywood ulduzu kinoya əlvida dedi. Amma megastar şahane bir villa aldı. Maraqlıdır.
Önce ben El Mehdi'nden söz soruşam. İstəyirəm bilən Həmzə necədir? Mən bu Həmzə çox əladır. Salamlarını yetirir sizə və e-mail ünvanımıza gələn təbriklərin bir qismini səsləndirmək istəyirəm. Oktay bəy bizə yazır ki, aprel ayının bugünkü günü 18 tarixində istəkli qızım Ədilənin 20 yaşı tamam olur. Bibiləri Ana xanım, Zemfira, Sevil, Ənisi Fərhad, dayısı İntiqam təbrik edilir. Biz də öz növbəmizdə Ədilə balanın 20 yaş münasibətini ürəkdən, canı dildən təbrik edirik. Eyni zamanda Bakının Maşlağa kəndində yaşayan Murad bəy bizə yazır ki, başımın tacı olan Sədaqət xanımın bugün ad günüdür. Bu münasibətlə onu ömür gün yoldaşı, eləcə də qızları və yaxın rəfiqələri, eyni zamanda Zərbəçi adına kitabxananın bütün kollektivi və eləcə də çalışdığı Mədəniyyət evinin bütün kollektivi Şeyda xanım, Gülzar xanım, Sərnaz xanım, Güllü, Xatirə, Elçin və Vüqarlı ürəkdən təbrik edir. Biz də özü Əlif, mənim də iki dənə komanda var ki, onlara çox böyük məhəbbətlə azarkeşliyə eləm. Sərmisaq və Soğan komandaları. Arzum budur ki, onlar da tezliklə qalibiyyət nişanını gətirsinlər. Ümumiyyətlə, bir söz deyim, xanımlar niyə futbolu sevmirlər? Mən sevmirəm. Xanımların əksəriyyəti sevmir. Mən sevmirəm. Sevmirsiniz də, bir dənə əksəriyyət çoxluq təşkil edir. Niyə? Çünki onların bir düşüncə tərzi var, futbola yanaşması var. Onlar futbola bu aspektdən yanaşırlar ki, 22 kişi düşüb bir dənə topun ardıyacaq. Qaçır o tərəfə, bu tərəfə. Həm təngə nəfəs olurlar, həm topu ləkəliyirlər, həm ağ giyinirlər, paltalarını yumaq lazımdır, həm tez qocalırlar. Nə vacib düşür. Belə baxanda əməli başlı, nəysə. Yaxşı.